Çinin Uxan şəhərində Beynəlxalq Hərbi İdman Şurasının təşkil etdiyi hərbiçilərin 7-ci dünya oyunlarına start verilib. Uxan İdman Mərkəzində keçirilmiş açılış mərasimində əvvəlcə milli komandaların keçidi olub. Çin rəsmilərinin, xarici rəsmi nümayəndə heyətlərinin, beynəlxalq idman aləminin tanınmış simalarının iştirak etdiyi açılış mərasimində Çinin və Beynəlxalq Hərbi İdman Şurasının bayraqları qaldırılıb. Yarışda Şuranın üzvü olan 109 ölkədən 9300 hərbiçi mükafatlar uğrunda mübarizə aparacaq. Hərbiçilərin 7-ci dünya oyunları iştirakçıların və yarış növlərinin sayına görə indiyədək keçirilmiş ən böyük oyunlar olacaq. Bu dəfəki oyunlarda 27 növ üzrə 329 yarış keçiriləcək. Stolüstü tenis yarışı oyunların proqramına ilk dəfə daxil edilib. Gimnastika və tenis üzrə yarışlar isə nümayiş xarakteri daşıyacaq. Yarışlar Uxan şəhərindəki 35 məkanda 10 gün ərzində davam edəcək. İlk dəfədir ki, bu oyunlar yalnız bir şəhərdəki idman qurğularında təşkil edilir. Bundan başqa Uxan oyunları yarışların hərbi kazarmalardan kənarda keçirildiyi ilk oyunlar kimi tarixə düşəcək. Hərbiçilərin 7-ci dünya oyunlarının keçirildiyi günlərdə iştirakçılara, tamaşaçılara, qonaqlara və jurnalistlərə kömək, habelə oyunların keçirilməsi ilə bağlı şəhərdə xidmətlərin göstərilməsinə 236 min könüllü cəlb olunub. Qeyd edək ki, hərbiçilərin 7-ci dünya oyunlarında Azərbaycanı Mərkəzi Orta İdman Klubunun Güləşin Sərbəst və Yunan Roma, eləcə də cüdo, boks və atıcılıq idman növləri üzrə komandaları təmsil edir. Yarışlara qatılan komandamızın tərkibində dünya və Avropa çempionları, eləcə də Olimpiya oyunlarının, Respublika birinciliklərinin qalibi olan idmançılar üstünlük təşkil edirlər. Komandamızın tərkibində beynəlxalq dərəcəli hakimlər də var. Açılış mərasimi maraqlı şov proqramı ilə davam edib. Sonda oyunların məşəli alovlandırılıb. Andy.